İsmayıllıda Ulu Öndərin rayona səfərinin araşdırılması məqsədilə yaradılmış tədqiqat qrupunun ikinci görüşü keçirilib. Görüş iştirakçıları əvvəlcə Ulu Öndər Heydər Əliyevin heykəli önünə gül dəstələri qoyublar. Qrupun yaradılmasında məqsəd ümummilli lider Heydər Əliyevin müxtəlif vaxtlarda rayona səfərinin şahidi olmuş insanlarla görüşmək, onların dilindən həmin xatirələri eşitməkdir. Görüşdüyü insanların çəkilişlərini aparıq, görüşdüyü insanların öz xatirələrini əl yazıcının yazılarını götürürük və bunları toplum şəkildə araşdırıb biz hamısını məhz mərkəzin fondunda yerləşdirəcəyik. Yetərincə sənə işlər əldə olunubdur. Bir ayda davam edəcək bu tədqiqat işləri ki, tamlı şəkildə hamısı toplanacaq. Tədqiqat qrupu 15 nəfərdən ibarətdir. Qrupun hər bir üzvünə müəyyən tapşırıqlar verilmiş və həmin tapşırığa uyğun faktlar toplanılması tapşırılıb. Görüş zamanı kənd sakinlərinin xatirəsini əks etdirən filmlərə baxılıb. Onu da qeyd edək ki, filmlər Heydər Əliyev mərkəzi tərəfindən könüllü olaraq çəkilib. Onlar Ulu Öndər Heydər Əliyevlə görüşən insanlarla əlaqə saxlayıb və onların dilindən o günlərin xatirələrini dinləyiblər. Əldə olunmuş bütün faktlar Heydər Əliyev mərkəzində yaradılmış fonda daxil ediləcək. Sevda Rəsulqızı, Səadət Rəhimova, Kanal S Xəbər.